Milli Televiziya və Radio Şurasının sədri Nuşirəvan Məhərrəmli bir müddət əvvəl Qarabağ Azadlıq Təşkilatının nümayəndə heyəti ilə görüşündə müzakirə olunan məsələlər barədə məlumat verib. Sədr açıqlamasında deyib ki, görüş zamanı televiziya kanallarında Qarabağ müharibəsi veteranlarının, əlillərinin və şəhid ailələrinin problemlərinə həsr olunmuş verilişlərin təşkili, Qarabağ müharibəsi qəhrəmanlarının təbliği ilə bağlı filmlərin göstərilməsi, Qarabağ mövzusuna dair verilişlərin və analitik proqramların hazırlanması geniş müzakirə edilib. Görüşdən sonra qeyd olunan məsələlərlə bağlı Milli Televiziya və Radio Şurası tərəfindən telekanallara xüsusi məktubla müraciət olundu. Məktubda deyilirdi ki, telekanallar bu məsələyə həssaslıqla yanaşmalıdırlar. Bu, sadəcə bir tövsiyə idi, çünki bizim telekanalların efir siyasətinə qarışmaq hüququmuz yoxdur, deyə Nuşirəvan Məhərrəmli bildirib. Tam səmimiyyətlə demək istəyirəm ki, əgər kimdəsə Vergilər Nazirliyinin qanunu bərabər şəkildə yerinə yetirməməsi haqqında məlumat varsa, biz o zaman böyük məmnuniyyətlə bu məlumatı əldə etməyə və onun üzərində hərəkət etməyə hazırıq. Bu bizim prinsipimizdir. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Milli Məclisdə deyib. O qeyd edib ki, vergi qanunvericiliyi və vergilərin ödənilməsi hər kəs üçün eyni şəkildə tətbiq olunur. Bu məcburidir. Ona görə burada xüsusi səslənən köşklərdə siqaretin satışı məsələsinə gəlincə demək istəyirəm ki, burada elə məqamlar var ki, onlar sadəcə olaraq Vergilər Nazirliyinin səlahiyyətinə aid olan məsələ deyil. Ancaq təbii olaraq yeniləşmiş İqtisadiyyat Nazirliyi kimi biz təklifləri nəzərə alacaq. Bunun üçün aidiyyatı orqanlarla yaxından çalışacaq. Çünki istehlakçıların hüquqlarının müdafiəsi və eyni zamanda əhalinin sağlamlığı bizim üçün prioritet təşkil edir, deyə Mikayıl Cabbarov bildirib. Son 2 ildə astaylı həmfikirlərimlə birlikdə Müsavat Partiyası daxilində apardığım mübarizənin nə qədər ağır olduğunu təsəvvür edə bilməzsiniz. Bu 2 ildə baş verənlər mənəvi cəhətdən daha ağır idi. Bunu Müsavat Partiyası Başqanının sabiq müavini, partiyanın başqan seçkilərində namizədi olan Yadigar Sadıqlı öz Facebook statusunda yazıb. O bildirib ki, illərlə çiyin-çiyinə mübarizə apardığın insanların eyhamına, şərinə, böhtanına, təhqirinə dözmək çox ağır idi. Hökumətdən mən şəxsən bu qədər böhtan və təhqir eşitməmişəm, halbuki özümüz üçün heç nə istəmirdik. Bugün baş verənləri sadəcə ehtimal edirdik və qarşısını almağa çalışırdıq. Bütün istədiyimiz müsavat üçün idi. Bütün təlaşımız müsavatın adına, nüfuzuna görə idi. Hər nəyə əlimizi yelləyib sakit dura bilərdik, amma məzarları Fransadan Sibirə qədər bütün Avrasiya materikinə səpələnən o əski müsavatçıların ruhu qarşısında duyduğumuz məsuliyyət imkan vermirdi. İçimi dağıdırdı o məsuliyyət. Çox təəssüf ki, bacarmadım, deyə Yadigar Sadıqlı deyib. Almaniya polisinin qeyri-legal miqrasiyaya qarşı mübarizə çərçivəsində apardığı reydlər zamanı bir qrup azərbaycanlı siyasi mühacir saxlanılıb. Onlar gəlir əldə etmək üçün Azərbaycandan miqrantların Almaniyaya qanunsuz gətirilməsində şübhəli bilinirlər. Saxlanılanlar arasında Legat İnteqrasiya Mərkəzinin rəhbəri Əlövsət Əliyev, Müsavatın Avropadakı Koordinasiya Mərkəzinin rəhbəri İlham Həsən, onun müavini Mehdi Xəlilbəyli, həmçinin fəallar Abdin Cavadov, Rəşad Məmmədov, Elşan Abdullayev və 9 və 14 saylı koloniyaların keçmiş rəhbəri Elçin Əkbərov da var. Əlövsət Əliyevin oğlu Türkiyə Rüstəmxanlı atasının noyabrın 13-də Berlinə gedərkən saxlanıldığını təsdiqləyib. Rusiya prezidenti Vladimir Putin anadan olmasının 70, Şeyxülislamlıq fəaliyyətinin 40 illik yubileyi münasibəti ilə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadəni ölkənin fərqlənmə nişanı ilə təltif edib. Dünya liderlərinin 2-ci Bakı sammitində iştirak edən Rusiya Federasiya Şurasının sədr müavini İlyas Umaxanov Rusiyanın Ali Dövlət Mükafatını Allahşükür Paşazadəyə təqdim edib. Bildirib ki, Paşazadə tolerantlıq və dözümlülüyün artması, habelə dini və mədəni sahədə xalqlar arasında etimad mühitinin yaradılması üçün göstərdiyi səylərə görə təltif olunub. Vladimir Putin Allahşükür Paşazadəyə təbrik məktubu da ünvanlayıb. Noyabrın 17-sində bir qrup erməni jurnalist Bakıya gələcək. Səfər qarşılıqlı etimad çərçivəsində baş tutacaq. Bu barədə Riqada keçirilən Şərq Tərəfdaşlığı Media Konferansı 2019 tədbiri zamanı kuluarlarda məlum olub.
Erməni jurnalistlər bəzi dövlət qurumlarına baş çəkəcək və ekspertlərlə görüşəcəklər. Jurnalistlər arasında səfər mübadiləsi, qarşılıqlı etimadın yaradılması üçün humanitar tədbirlər çərçivəsində dövlət başçıları səviyyəsindəki razılaşmalar da nəzərdə tutulub.